Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində səhiyyə xəbərlərinin vaxtıdır. Xatırladım ki, dünyada və ölkədə baş verən ən son tibb yeniliklərini məhz bizdən eşidirsiniz. Studiyada mənəm Günel İbadova. Baxaq görək bugünə hansı vacib xəbərlərimiz var. Bugün Qızılca daha bir körpənin həyatını uğurladı. Səbəbkar kimdir, günahkar axtarmalıyıq mı bilmirəm. Amma məlumatlarda deyilirdi ki, bir neçə dəfə təcili yardım təkid eləsə də, valideynlər uşağın xəstəxanaya aparılmasına qarşı etiraz ediblər. Nəticə nə olub? Nəticədə uşaq həyatını itirib. Bununla bağlı təbibin rəsmi açıqlaması var. Deyilir ki, nə qədər müdaxilə eləsək də, heç bir kömək olunmadı. Ona görə ki, həddindən artıq gecidir. Kimsə desəydi ki, nə vaxtsa belə bir xəbər verəcəm, inanmazdım sözün düzü. Məsələ burasındadır ki, alimlər sərxoşluğa qarşı peyvənd icad eləməklə məşğuldular. Soruşan lazımdır ki, daha samballı, daha xoş, məsələn, içkini tərgizmək üçün hər hansı bir peyvənd kəşf etmək olmazdımı? Niyə məhz sərxoşluğu aradan götürmək üçün peyvənd axtarırlar? Bunu psixiatrlarımızdan soruşduq. Peyvəndlə sərxoşluğu müalicə eləmək, asıllığı aradan götürmək olarmı deyə, onların da çox maraqlı cavabları var. Gəlin birlikdə izləyək. Belarusiyalı alimlər sərxoşluğa qarşı peyvənd üzərində çalışır. Bu peyvənd çox içki qəbul etdikdən sonra yaranan narahatlığı yüngülləşdirmək üçün nəzərdə tutulub. Nəticədə insanlar böyük dozada spirtli içkilərə qarşı davamlı olaraq bayramlardan sonra qısa müddətdə gümrahlaşa biləcək. Mütəxəssislərin sözlərinə görə söhbət spirtli içkilərin bol olduğu bayramlardan sonra maddələr mübadiləsini və zülal komponentlərini dərhal bərpa etməyə imkan verən texnologiyadan gedir. Çoxunuz düşünə bilərsiniz ki, hazırlanan peyvənd alkoqolizmlə mübarizə aparır. Xeyr, o sadəcə içkinin yaratdığı narahatlığı aradan götürülməyinə imkan verir. Bu peyvəndin yaradılması fikri əczaçılıq şirkətinin mütəxəssisləri arasında içki qəbulundan sonra qabiliyyətlərini itirən ağıllı və bacarıqlı işçilərin olması ilə əlaqədardır. Məhlul həqiqi peyvənd kimi öncədən vurulmalıdır. Hal-hazırda amerikalı mütəxəssislər də alkoqolizmi müalicə edə biləcək bir peyvənd üzərində işləyirlər. Adətən içkidən asıllığın yaranmasına səbəb sevinç hormonu olan dopaminin artmasıdır. Beyin onu yüksək miqdarda ifrazına alışdığı üçün dozasının artırılmasını tələb edir. Amerikalı alimlərin üzərində işlədikləri vasitə isə orqanizmə zərər yetirmədən dopaminin miqdarının artırılmasına yönəlib. Bu isə alkoqol istəyini xeyli azaldır. Azərbaycan Tibb Universitetinin psixiatriya kafedrasının professoru, tibb bilimləri doktoru Zəfər Əliyev, həmçinin psixiatr Aytən Namazovanın STV-yə məhz bu xəbərlə bağlı bildirdiyi münasibəti dinləyək. Bu vaksinin özünü sübut etmək üçün, təsdiq eləmək üçün çox sayılı tədqiqatlar aparılmalı və bir neçə il tələb olunur ki, bu vaksinin öz əksini artıq kliniki protokollarda, yəni alkoqolizm müalicə olunan qaydaların içində öz yerini tapsın. Ümumiyyətlə, alkoqol asıllığı özü 3 sahədən ibarət. Yəni, orada bioloji amillər var, sosial amillər var və tibbi amillər var. Yəni, bu çox əsaslı bir şey. Ona görə alkoqolizm, yəni xroniki, alkoqoldan xroniki su istifadə etmək, bu tibbi sosial problem. Yəni, burada təkcə vaksin vurdu, insan sağaldı, yox. Burada sosial faktorlar var. Psixoloji faktorlar var. İndi misal üçün elə dərmanlar var ki, içkinin qəbulunu miqdarını azaltmaq üçün kömək eləyir. Eləsi var ki, o psixoloji asılılığı zəiflədir. Tam blok etmək, tam bu asılılığı aradan götürmək bu qeyri-mümkündür. Peyvənd asıllıqdan xilas edə bilərmi? Bu sualımızı psixiatr Aytən Namazovaya yönləndirmişik. Doktorun peyvəndlə bağlı fikirlərini dinləyək. Psixiatriyada psixi və davranış pozuntularının müalicəsində alkoqol və narkotik maddələrin istifadəsi fonunda yaranan psixi və davranış pozuntularının müalicəsində vaksinasiya üsulu ümumiyyətlə belə bir üsul tətbiq edilmir və hansısa bir vaksin tipi yoxdur. Əgər sizə qeyri peşəkarlar tərəfindən bu üsul, vaksinasiya üsulu məsləhət görülürsə və tətbiqinə dair məlumatlar verilirsə, bu tamamilə yanlışdır. Qurbağa yalamaq qadağan olundu. Səbəbi isə odur ki, cavanlar harda qurbağa tapsalar, yalayırlarmış. Səbəb nədir? Bunlar niyə belə yermiş? Bu uşaqların bu cür davranmağının səbəbi nə imiş? Bunu bilmək üçün xəbərimizi izləyin. Eyni zamanda psixiatrımız bizə hər şeyi detallı izah eləyəcək.
Qurbağa yalamaq qadağan olundu. Bu qanun şəhər yeniyetmələrinin bəzi qurbağaların dərisində halüsinogenlər olduğunu aşkar etdikdən sonra qəbul edilib. Narkotik aldatçısı olan gənclər qurbağaları tutub canla başla yalayır, sərməst olurmuş. Bu halüsinogenlərin bir müddət sonra onların dərisində və tənəffüs sistemində ciddi fəsadlar yaratdığı aşkar edilib. Qanunla tənzimlənən heç bir müddəa olmadığı üçün polis bu hala nəzarət edə bilməyib. Nəticədə Los Angeles-də qurbağa yalamaq qanunla qadağan olunub. Ümumiyyətlə, psixiatriyada psixi və davranış pozuntularının müalicəsində və eyni zamanda alkoqol və narkotik maddələrin istifadəsi fonunda yaranan psixi və davranış pozuntularının müalicəsində əsas iki üsul tətbiq edilir. Birincisi psixoterapiyadır, ikinci üsul isə farmakoterapiyadır, yəni dərman müalicəsidir. Lakin biz pasientlərin müalicə etapında bəzən bu qeyd etdiyim iki üsulla belə istədiyimiz effekti əldə edə bilmirik və pasientin orqanizmində bəzən depressiya, belə deyək, həyəcanı, obsesiyaları, psixotik halı ağırlaşdığı etapda digər müalicə vasitəsi kimi elektrokonvulsiv terapiya EKT və TMS, transkranial maqnit stimulyasiya tətbiq edilir. İynədən qorxursunuz, iynə vurdurmamışdan bir az əvvəl yalandan öskürməyə başlayın. Çünki öskürəndə insanın ağrı reseptorları həddindən artıq avazımağa başlayır və ağrını insan o qədər də çox hiss eləmir. İndi isə sizə başqa bir məlumat haqqında danışacağım. Məsələ burasındadır ki, bir nəfər ayıb olmasın deyə yavaşdan asqırmaq üçün həm burnunu, həm ağzını tutub asqırır. Nəticədə nə olur? 30 yaşlı sakin asqıranda nəfəs borusu partladı, şiddətli ağrılarla xəstəxanaya aparıldı. 30 yaşlı sakin asqıranda burnunu və qulağını tutub, nəticədə nəfəs borusu partlayıb. Şotlandiya sakini səsli asqırmasının qarşısını almaq üçün burnunu və ağzını eyni vaxtda bağlayıb. Daha sonra şiddətli ağrılarla Dundee-dəki xəstəxanaya aparılıb. Müalicə nəticəsində xəstənin nəfəs borusunda 2 mm-lik yırtıq olduğu müəyyən edilib. Xəstə cərrahi müdaxiləyə ehtiyac duymayıb və müşahidə üçün xəstəxanada saxlanılıb. Dundee Universitetinin səhiyyə rəsmiləri bildirirlər ki, asqırma zamanı həm ağız, həm də burun bağlanırsa, yuxarı tənəffüs yollarında təzyiq təxminən 20 dəfə arta bilər. Bu, qulaq pərdəsinin cırılması, anevrizmə və hətta qabırğanın sınığı kimi xəsarətlərə səbəb ola bilər. Ona görə də asqıranda ehtiyatlı olun. Həftədə 3 dəfə balıq yemək lazımdır. Nəyə görə? Tərkibində nə var ki, onu bizə demək olar ki, gün aşırı yeməyi məsləhət görürlər. Türkiyəli professor Ateş Kara qonağımız oldu və balığın ətində olan faydalardan danışdı. Gəlin birlikdə izləyək, görək nəyə görə balığı həftədə düz 3 dəfə yemək lazımdır. Balıq əti insan orqanizmi üçün hədsiz faydalıdır. O, beyin hüceyrələri üçün tikinti materialı rolunu oynayan, həmçinin qanda zərərli xolesterini azaltmağa kömək edən omega-3 və omega-6 yağ turşularının mənbəyidir. Balıq ətinin tərkibi zülallar, yağlar, mineral maddələr, vitaminlər, fermentlər və digər bioloji aktiv maddələrlə olduqca zəngindir. Balıqda olan A, D, E vitaminlərinin, mikroelementlərin və digər mineralların orqanizmdə rolu olduqca böyükdür. Uşaqlarda rahit xəstəliyi və anemiya zamanı balıq yağının müalicə vasitəsi kimi istifadəsi xalq təbabətində çoxdan məlumdur. Balıqda olan zülallar insan orqanizmi tərəfindən rahat mənimsənilir. Əgər dana ətinin həzm olunmasına 5 saat vaxt sərf olunursa, balıq ətinin həzmi üçün 2-3 saat kifayətdir. Onun müntəzəm istifadəsi görmə qabiliyyətini yaxşılaşdırır, yaddaşı və diqqəti gücləndirir. Həftədə ən az 3 dəfə balıq yemək lazımdır. Bunu STV xüsusi xəbərə Türkiyəli məşhur professor doktor Ateş Kara müsahibə verərkən söyləyib. Əgər çocuklar düzgün besleniyorlarsa, annelerinin evdə yaptıkları yemekleri yiyorlarsa, mevsimine uygun yemek, mevsimine uygun sebze, mevsimine uygun meyveyi yiyor, sokağa çıkıyor, hareket ediyorlarsa ve düzenli de uyuyorlarsa, o zaman mutlak gıda takviyesi gerekir mi? Gerekmez. Ama şöyle bir şey var. Meyveyi sebze yeteri kadar tüketmiyorsak, uykumuzda azsa veya sabah çok erken okula gidiyor, koşturuyor, akşam geldiğinde dersler çok yoğun gidiyor, o zaman gıda takviyeleri olabilir. Bunların arasında genel anlamda baktığımızda neler önemlidir dersek, özellikle D vitamini, bizim için önemli vitaminlerden bir tanesi, enfeksiyonlardan korumada çok önemlidir. Eksikliği mesela Allah korusun kızamıkta ölümü artıran A vitamini vardır.
Bunun gibi baktığımızda bunların yanı sıra diğer şeylerden değerlendirecek olursak, mesela balık yağları vardır, hem akılları, zekaları, öğrenmeleri için, hem hastalıklardan korunmaları için haftada en az 3 defa sizin balık tüketmeniz lazım. Mütəmadi olaraq balıq yeyən uşaqların zihin qabiliyyətləri yaddaşlarını nisbətən daha sürətli inkişaf edir. Balıq beynə kifayət qədər oksigen çatmasını təmin edərək onun fəaliyyətini yaxşılaşdırır. Uşağa ilk dəfə balıq veririksə olduqca ehtiyatlı davranmalıyıq. Balıq spesifik məhsuldur və bəzi uşaqlarda allergiyaya səbəb ola bilər. Bir çox araşdırmalar sübut edir ki, 1 yaşına çatmamış uşağınızın rasionuna az miqdarda balıq əlavə etsəniz, gələcəkdə bu ətə qarşı allergiya yaranmayacaq. 50 yaşında gözünüzə mirvari suyu yığılır, gedib əməliyyat eləmirsiniz ki, artıq qocayam, neyindirəm? Sonra illər keçir, birdən-birə gözünüz tutulur və heç nə görmürsünüz. Gedib 70-80 yaşında bıçaq altına yatırsınız. Nəyə görə mirvari suyunu vaxtında müalicə eləmək lazımdır? Sualının cavabını cərrah oftalmoloq Leyda xanım Kazımova verib, gəlin doktora diqqətlə izləyək. Anadan gəlmə, travma sonrasında və ya şəkər xəstəliyi kimi səbəblərdən yarana bilən ümumi göz xəstəliklərindən olan katarakta, yəni mirvari suyu, vaxtında və düzgün müalicə edilmədikdə görmə etkisinə səbəb ola bilər. Ekspertlər məsələ ilə bağlı ciddi xəbərdarlıq ediblər. Belə ki, dünyada körlüğün əsas səbəbləri arasında yer alan kataraktalarda düzgün müalicə böyük əhəmiyyət kəsb edir. Cərrah oftalmoloq Leyda Kazımova STV Xəbərə kataraktanın körlük yaratma ehtimalından danışıb. Bulanmış billur götürülməsə, şişir, həcmi böyüyür və bununla da göz içi mayenin axımının qarşısını almış olur. Gözün için təzyiqi yüksəlir və biz burada artıq ikincili qara su xəstəliyini, ikinci qlaukoma xəstəliyi görürük. Yüksəlmiş göz təzyiqi sinir hüceyrələrini zədəliyir və bununla da biz hətta uğurlu keçirilmiş əməliyyatdan sonra görməni bərpa edə bilmirik. Kataraktanın zamanında müalicə etmək lazımdır və kataraktanın yeganə müalicə üsulu cərrahiyyə üsuludur. Cərrah oftalmoloq Leyda Kazımova onu da qeyd edib ki, kataraktaya digər risk faktorları, uzun müddət günəş ışığına məruz qalma, radiasiya müalicəsi, siqaret və spirt istehlakı, eyni zamanda zülalla zəngin qidalanma səbəb ola bilər. Ölkəmizdə yeniliklər davam edir. Bu dəfə innovativ və müasir avadanlıqlar daha bir xəstəxanamıza gətirib. Baxaq görək, Neftçilər Mərkəzi Xəstəxanasında hansı məmurlar iştirak edib və bu yenilikləri, yeni təmir olunmuş şöbəni və avadanlıqları necə qiymətləndiriblər? Bugün tibbi ərazi bölmələrini idarə etmə birliyinin tabeliyində fəaliyyət göstərən Mərkəzi Neftçilər Xəstəxanasının anesteziologiya, reanimasiya və intensiv terapiya şöbəsinin əsaslı təmir bərpa işlərindən sonra açılış tədbiri keçirilib. Açılış mərasimində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev, təbibin icraçı direktoru Vüqar Qurbanov iştirak ediblər. Şöbə 24 çarpayıdan ibarətdir. Bunlardan ikisi yanıq xəstələri üçün, yanıq xəsarətlər almış xəstələrin müalicəsi üçün, reanimasiyon tədbirlərinin həyata keçirilməsi üçün nəzərdə tutulan çarpayıdan ibarətdir və 22-si isə digər somatik xəstəliklərdən və postoperasyon xəstələrin müalicəsi üçün nəzərdə tutulmuş reanimasiya şöbəsidir. Şöbə artıq bir ildən çox idi ki, təmir işlərinə əlaqədar fəaliyyətini dayandırmışdı. Tam təmir olunduqdan sonra, yəni yeni standartlara uyğun təmir olunub və artıq gələn həftədən vətəndaşlarımızın istifadəsinə veriləcək. Şöbə tam olaraq yeni və ən müasir tibbi avadanlıqlarla təchiz olunub. Xəstələrə yüksək səviyyədə xidmət göstərilməsi üçün homodializ və süni tənəffüs aparatları, tam təminatlı kardiomonitorlar, infuzomatlar, perfuzorlar, videolaringoskop, sorucu cihaz, defibrillator, çoxfunksiyalı çarpayılar, portativ rentgen, qan qızdırıcı, havalı döşəklər və digər avadanlıqlarla təmin olunub. Burada izolə olunmuş 8 otaq, 24 çarpayı var. Hər otağın ayrıca HEPA filtr və havalandırma sistemi mövcudur. Bu isə xəstələr arasında infeksiyaların yayılmasının qarşısını alacaq. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibb yeniliklərini Səhiyyə Televiziyasının STV Xəbər bölümündən izləyin. Mən isə sizinlə hələlik sağollaşıram. Sizinlə studiyada mən idim Günel İbadova. Özünüzü və doğmalarınıza qoruyun. Sağ olun, sağlam qalın.